Salam dəyərli izləyicilər. Global TV-nin efirində sözümüz sözü verilişində hər birinizi xoş gördük. Bugün maraqlı bir mövzu ətrafında fikir mübadiləsi aparacaq. Nikah pozulması, birgə mülkiyyət və aliment məsələlərindən danışacaq. Studiyamızın qonağı Vəkillər Kollegiyasının üzvü Vəkil Elçin Şəfiyevdir. Xoş gəlmişsiniz Elçin mənim. Xoş gördük Orxan mənim. Necəsiniz? Təşəkkür edirəm, çox sağ olun. Elçin mənim, bugün problemli məsələlərdən biri də nikah pozulması zamanı ərv-arvad arasında birgə mülkiyyət məsələsi, aliment məsələsi və digər bu cür problemlərdir ki, bəzən bu məhkəmə predmetinə çevrilir. Ümumiyyətlə, əvvəl istərdim danışaq, birgə mülkiyyət nədir? Yəni, birgə mülkiyyət deyəndə biz nəyi nəzərdə tuturuq? Hər şey birgə mülkiyyət hesab oluna bilərmi, yoxsa şəxsi mülkiyyət də varmı? Əvvəl bunu bir izah eləyək. Təşəkkür edirəm, öncə dəvət etdiyiniz üçün Orxan müəllim. Əslində, maraqlı mövzuya toxunmuşsunuz bugünkü mövzu. Nikahın pozulması zamanı doğru vurguladınız. Yəni, problemli məsələlərdən biri məhz birgə mülkiyyətin, ümumi əmlakın belə deyək, bölünməsi məsələsi olur. Tərəflər arasında daha çox mübahisəyə səbəb olan məsələlərdən biri olur. Birgə mülkiyyət ümumiyyətlə qanunvericiliyin tələbinə əsasən, yəni anlayış olaraq belə verək, ümumi olaraq hər iki tərəfin, yəni ər və arvadın nikah bağladıqdan sonra əldə etdikləri əmlak, daşınmaz əmlak da daxildir, bura daşınmaz əmlak da daxildir. Onların hər ikisinin yəni birgə ümumi mülkiyyəti hesab olunur və bir qayda olaraq bərabər paylara malik olurlar tərəflər bu mülkiyyətdə. Burada əsasən qeyd etdiyim kimi daşınmaz əmlak, burada evdir, mənzildir, torpaq sahələri və digər və daşınar əmlaklardan söhbət gedə bilir. Nəqliyyat vasitələri də bura daxildir, təbii ki, ümumi olaraq bildiyimiz, başa düşdüyümüz. Birgə mülkiyyətə daxil olmayan əmlaklar sırasında hər bir şəxsin, hər bir tərəfin, yəni ərlə arvadın şəxsi əşyaları, geyim əşyaları bura daxil ola bilər. Burada istisnalı təşkil edir zinət əşyaları, bunlar hər bir şəxsin özünün ayrıca mülkiyyətində deyil, onlar da həmçinin, yəni hər bir tərəfin birgə gəlirlər hesabına əldə olmuşdursa, nikah dövründə əldə olmuşdursa, bunlar ümumi mülkiyyətə daxildir, birgə mülkiyyətə daxildir. Siz burada məsələn bir problemli məsələlər çıxır. Mən istərdim, bilim ki, bunlar hansı formada tənzimlənir. Misal, avtomobil alınıbdır, amma avtomobil şəxsin öz adına deyil. İndi bu dəqiqə, yəni, dəbdir, başqa ada alınır, etibarnamə əsasında idarə olunur. Yəni, bu məsələlərdə necə tənzimlənir? Eyni zamanda evdə ola bilər və yaxud da ki, qızıl zinət əşyaları dediniz, o da ola bilər. Yəni, nə hansı formada tənzimlənir? Bunun üçün hansı sübutlar təqdim olunur? Bəsən, bunun üçün də problemlər yaranır. Görürsünüz, iddiaçı tərəf deyir ki, bu avtomobil bizim birgə mülkiyyətimiz dövründə alınıb, amma digər tərəf deyir ki, bu avtomobil mənim deyil. Bəli, haqlısınız. Burada əsas məqam, siz o məqamı vurguladığı sübut etmə məsələsidir. Ümumiyyətlə, ailə mübahisələri də, burada mübahisədən söhbət gedir. Ailə mübahisələri də mülki hüquq sahəsində olduğu kimi, yəni hər hansı bir tələb irəli sürülürsə, bu tələbin əsaslandırıcı bir sübutu olmalıdır, dəlili olmalıdır. Biz bunu sadə formada deyək. Adətən məhkəmələrdə də, yəni istədiyimiz bir instansiya deyək, həmi bəlkə də məlumatınız var, ailə mübahisələrinə məhkəmədən öncə mediasiya prosesi deyilən bir proses var, orada da mediasiya şurasının üzvü, orada təşkilatçılığı ilə mediasiya prosesi həyata keçirilir, burada da sübutlar təqdim oluna bilir. Qeyd elədiyiniz kimi, məsələn, nəqliyyat vasitəsidir, tutalım, deyək, alqı-satqı müqaviləsi ilə deyil, birbaşa şəxsin mülkiyyətinə keçirilməklə deyil, etibarnamə əsasında idarə olunursa, artıq tələb edən tərəfin üzərinə vəzifə düşür ki, o avtomobilin həqiqətən də birgə nikah dövründə əldə olunmasını birinci təsdiq eləsin, sübut eləsin. Burada şahid ifadələri ola bilər, burada misal üçün hər hansı bir ödəniş sənədləri, etibarnamənin özünün tarixi nəzərə alına bilər. Birinci vəzifə onun həmin nəqliyyat vasitəsindən əldə olunmasının müddətidir, dövrüdür. Ki, nikah dövrünə düşməlidir. Digər tərəfdən, həmin nəqliyyat vasitəsinin həqiqətən də alqı-satqı prosesinin baş verməsi məsələsidir.
Və digər bir məsələ burada həmin nəqliyyat vasitəsinin tərəflərin ümumi gəlirləri hesabına əldə olunması məsələsidir. Və ümumiləşdirsək, hər bir halda, qeyd elədiyim kimi, sübut qismində müxtəlif şahid ifadələri ola bilər, maşın alınmasında, həmin nəqliyyat vasitəsinin alınmasında iştirak edən şəxs ola bilər. Notarusa sorğular verilə bilər məhkəmə qaydasında, notarusda həmin etibarnamə verilən notarusda və digər sübut vasitələrindən təbii ki, hər bir iş fərdi xarakter daşıyır, müxtəlif sübutlar çıxış edə bilər. Misal, digər bir misal gətirə bilərik, nəqliyyat vasitəsindən bağlı, əgər hər hansı bir inzibati cərimə yazılmışdırsa, o cərimənin özünün də yazılması, kimin adına yazılması, bu məsələlər də sübut qismində istifadə oluna bilər. Yenə bir istəyərdim, problemli bir məsələyə toxunum. Bəzən baxın, nikah dövründə, məsəl üçün, ev və yaxud avtomobil və yaxud digər bir məsələ əldə olunubdur. Amma bu tərəflərdən birinin gəliri hesabına əldə olunub. İkinci tərəf heç nə rəsmi, nə qeyri-rəsmi işləmir. Amma nikah pozulması zamanı bu birgə mülkiyyət hesab olunub. Ümumiyyətlə, hüquq buna nə cür baxır? Hüquq buna bu cür baxır ki, bizim Respublikanın Ailə Məcəlləsində, Respublikasının Ailə Məcəlləsində də norma var, maddə var ki, tərəflərdən hər hansı birinin gəlir əldə etməməsi onun həmin ümumi əmlakda paya sahib olmamasına səbəb olmur. Yəni, qeyd etdiyim kimi, ər və yaxud da arvaddan hər hansı birinin bir gəliri yoxdursa, qazancı yoxdursa, bu mane olmur ki, o ümumi payda, yəni əldə olunmuş əmlakda paya sahib olsun, buna mane olmur. Yəni, qeyd etdiyiniz kimi, sizin dediyiniz misalda hər hansı bir əmlak əldə olunmuşdur, bir tərəfin, misal üçün, ərin gəlirləri hesabına əldə olunmuşdur, nikah dövründə əldə olunmuşdur, amma burada qadın tərəfdən hər hansı bir maddi məbləğ, tutalım ki, əlavə edilməmişdir və ya təqdim olunmamışdır, çünki həmin tərəfin gəliri yoxdur. Amma bu, ona mane olmur. Ümumiyyətlə, bir qayda olaraq, yəni belə qəbul olunur ki, hər hansı bir tərəfin mülkiyyət olaraq adına hər hansı bir əmlak alınırsa, o artıq digər tərəfində orada paya sahib olması ilə eyni başa düşülür. Yəni, digər tərəfində həmin əmlakın alınmasına razılığı bir qayda olaraq qəbul olunur. Çox gözəl, yenə istərdim problemli bir məsələlərdən birinə toxunum. Adətən nəyə uyğun olaraq cehiz və məsələn, qız tərəfinin cehiz gətirilməsi, oğlan tərəfinin isə qızı ziynət əşyaları və yaxud digər hədiyələrin alınması. Yəni, bunlar da birgə mülkiyyətə daxil olurmu, yoxsa yox? Burada məsələnin mahiyyəti əslində hüquq nəzəriyyəsinə görə və həmçinin qanunlara da görə burada hədiyədən söhbət gedir. Çünki nikaha daxil olan zaman qadın tərəfin, valideynlər tərəfindən o cehiz hədiyə olunur. Və həmçinin də kişi tərəfdən də əgər hər hansı bir ziynət əşyası təqdim olsa, bu da hədiyə hesab olunur. Yəni, nəzəri tərəfdən biz hər iki tərəfdən bu əmlakları hədiyə qəbul etsək və qanunda norması var ki, hədiyələr, bəxşişlər və yaxud da ki, bağışlama müqaviləsində verilmiş hər hansı əmlak, hər hansı tərəfə verilmişdirsə, yəni ərə və yaxud da arvada verilmişdirsə, onun özünün mülkiyyəti hesab olunur və ümumi mülkiyyətə daxil deyil. Yəni, buradan çıxış eləyərək biz deyə bilirik ki, həmin əmlaklar sübut olunsa ki, həqiqətən də nikah bağlanarkən tərəflər hədiyə olunmuşdur, bağışlanmışdır. Bu, onların hərəsinin özünün əmlakı hesab oluna bilir. Ümumiyyətlə, etməm, praktikada, yəni siz yəqin ki, tez-tez bu sahədə məhkəmə predmetlərinin şahidi olursunuz, praktikada daha çox, biraz el dilində desək, nəyin davası gedir? Praktikada adətən ən böyük, belə deyək, daha çox dəyərli olan əmlaklar burada daşınmaz əmlakdan söhbət gedir, nəqliyyat vasitələrindən söhbət gedir və yenə də gəlirik ziynət əşyalarının üzərinə. Mübahisə predmet olaraq bu kateqoriya əmlaklar hesab olunur, cehiz də burada daxil ola bilir. Yəni, sırayla dediyim kimi, daşınmaz əmlak, nəqliyyat vasitələri və digər əmlaklar. Həmçinin daşınmaz əmlakın bölgə məsələsində uşaqlar ki, kimin yanında, hansı tərəfin yanında qalır, adətən bizdə praktika, yəni təcrübəyə əsasən, ümumiyyətlə formalaşmış təcrübəyə əsasən
uşaqların yaşı azdırsa, daha çox ananın yanında saxlanılır. Bu ümumi bir praktik olmuşmuşdur. Yəni ana uşaqların vəziyyətini, maddi mənafeyini, həmçinin yaşar səviyyəsinin pisləşməməsini nəzərə alaraq tələb irəli sürür. Belə deyək, yəni yarı-yarıya əmlakın bölünməsini yox, daha çox tələb eləyirlər nisbətin qadına tərəfi üstünlüyünə, yəni yarıya yox, daha çox əmlak bölünməsi məsələləri. Yəni bu məsələlərdə mübahisə daha çox çıxır. Bir məsələni də qeyd etmək lazımdır ki, əmlak bölgüsü ilə bağlı tərəflər arasında tələblərə müddət şamil olunur. Yəni iddia müddəti deyilən müddət şamil olunur. Düzdür, ailə mübahisələrində başqa məsələlərdə iddia tələblər, iddia müddəti şamil olunmamağına baxmayaraq, amma daşınmaz əmlakla bağlı ümumi paylı mülkiyyətin bölünməsi ilə bağlı məsələlərdə 3 illik iddia müddəti tətbiq olunur. Yəni tərəflər arasında nikah pozulmuşdursa, tərəflərin 3 il müddəti var ki, onlar bu iddianı, yəni əmlakın bölünməsi barədə iddianı qaldırsınlar. Bir məsələyə də aydınlıq gətirmək istəyərdim. Hansı hallarda, yəni birgə mülkiyyət olsa belə o bölünmür, yalnız tərəflərdən birinə şamil olunur? Yəni belə bir praktika varmı? Bu, öncə də qeyd etdiyim kimi, daha çox şəxsi əşyalardan söhbət gedir və həmçinin bağışlama müqaviləsi ilə təqdim olunan əşyalardan, əmlakdan söhbət gedir və həmçinin misal olaraq bir halı nəzərinizə çatdıra bilərəm, bu da daha çox praktikada tətbiq olunan bir şeydir. Yəni tərəflərin adında artıq hər hansı bir əmlak var nikaha daxil olduqda, yəni nikahdan əvvəl həmin əmlakı əldə ediblər. Bu hallarda o əmlak şəxsin özünə məxsusdur. Yəni bu da bölgəyə getmir. İstərdim artıq nikah pozulmasından sonra, birgə mülkiyyətin bölünməsindən sonra bir vacib məsələ də aliment məsələsidir. Bu, bugün bir çoxlarına narahat edən məsələdir. Ümumiyyətlə, alimentin təyin olunması, alimentin ödənmə prosesi və yaxud ümumiyyətlə, bəziləri ödəmirlər, sonra bu da məhkəmə predmetlərinə çevrilir. Ümumiyyətlə, əvvəlcə istərdim aydınlaşdıraq, aliment nədir və hansı hallarda təyin olunur? Bəli, yaxşı mövzuya toxundunuz. Aliment bir tərəfdən tutulan, digər tərəfin xeyrinə tutulan pul məbləği kimi başa düşmək lazımdır. Məqsədi, mahiyyəti digər tərəfin yaşayışını təmin etmək üçün, adətən burada uşaqlar nəzərdə tutulur, uşaqların mənafələrini qorumaq üçün, uşaqların yaşayışını təmin etmək üçün tutulan pul məbləğidir digər tərəfdən. Və alimentin tutulması zamanı bir çox faktorlar nəzərə alınır. Həm tərəflərin maddi durumları, ailə vəziyyəti, həmçinin burada uşaqlardan söhbət gedir, uşaqların saxlanması üçün aliment tutulur təbii ki, daha çox hallarda. Uşaqların da mümkün qədər nikahdan əvvəlki yaşar səviyyələrini, belə desək sadə dilində, pozmamaqla və yaxud aşağı azaltmamaqla yaşar səviyyəsini, o faktorlar nəzərə alınaraq aliment tutulur bir tərəfdən, digər tərəfin xeyrinə. Yəni, aydınlaşdıraq, aliment yalnız uşaqlar üçün deyil, yəni eyni zamanda tərəflərdən birinin digərinə ödədiyi məbləğdir. Yəni, bu hansı qayda ilə müəyyənləşir? Misal, nikah pozulubdur, artıq hər iki tərəf, belə desək ki, ayrıca fərddir. Belə ortada övlad yoxdur heç. Onda aliment təyin olunurmu və təyin olunursa hansı əsasla təyin olunur? Mən belə izah edeyim sizə, nisbətən sadə formada izah edeyim. Tutalım, hər hansı bir tərəfin, ər və yaxud arvadın əmək qabiliyyəti itirilib, əmək qabiliyyəti yoxdur və yaxud məhdud əmək qabiliyyəti var, qazancı gəliri onun yaşayışının minimum səviyyəsini təmin etməyə yetmir. Bu hallarda həmin tərəf iddia ərizəsi ilə, iddia ilə məhkəməyə müraciət edə bilir ki, onun saxlanması üçün digər tərəfdən, əmək qabiliyyəti olan digər tərəfdən müəyyən bir məbləğdə aliment tutulsun. Alimentin məbləğinin müəyyənləşdirilməsi təbii ki, burada məhkəmə mövzusu olur. Məhkəmə də bayaq da qeyd etdiyim kimi həmi tərəflərin maddi vəziyyətini nəzərə alır, aliment ödəyənin də, aliment alanın da maddi vəziyyətini nəzərə alır. Həmsinin gəlirlərini nəzərə ala bilir, öncəki həyat tərzini nəzərə ala bilir, müxtəlif faktorlar ola bilir və burada aliment adətən sabit pul məbləği şəklində tutulur. Və doğru vuruladınız ki, sadəcə olaraq uşaqların saxlanması üçün deyil,
uşaqlar, ümumiyyətlə uşaqlar olmadıqda da ər və ya arvaddan hər hansı biri digərinə qarşı aliment tutulması ilə bağlı tələb irəli sürə bilir. Yəni alimentin hər hansı birində qeyd elədiniz ki, məhkəmə müəyyənləşdirir. Bunun bir aşağı həddi varmı ki, yəni bundan aşağı olmaz. Belə bir məbləğ müəyyənləşdirilibmi? Belə bir məbləğ əslində ailə məcəlləsi ilə sabit pul məbləği şəklində müəyyənləşdirilməyib, fiks olaraq göstərilməyibdir. Gəlirlərin müəyyən hissəsinin göstərilir ki, şəxsin əmək haqqı varsa və yaxud da digər gəlirləri varsa, o gəlirlərin müəyyən bir hissəsinə hissəsi təşkil edə bilir alimentin məbləği. Bu uşaqlara münasibətdə, yəni meyar olaraq ölçüləndə adətən bir qayda olaraq, yəni deyək, gəlirlərin bir uşağa görə gəlirlərin 4-də 1 hissəsi, 2 uşağa görə 3-də 1 hissəsi müəyyənləşdirilir. 3 və daha artıq uşaq olduqda isə bu məbləğ artıq yarı faiz olur. Yəni aliment tutulan şəxsin, aliment verən şəxsin gəlirlərinin qazancının əmək haqqının yarısına bərabər ola bilir. Bu artıq əmək haqqına, dediyim kimi, əmək haqqına və digər gəlirlərə bağlı bir məbləğdir. Sabit pul məbləği şəklində tutan alimentlərdə adətən məhkəmələrin istinad etdiyi meyar olaraq həmin il üçün, hansı ki ildə həmin məhkəmə prosesi baş verir və məhkəmə qərarı qəbul olunur, həmin il üçün yaşayış minimum haqqında qanuna istinad olunur, orada göstərilən məbləğlə istinad olunur. Qeyd edirəm ki, bu məbləğlər hər ay dəyişilir, hər il dəyişilir, üzr istəyirəm, hər il dəyişilir, artıma doğru dəyişilir. Yəni bu meyar olaraq bundan istifadə olunur. Amma net olaraq alimentin məbləği sabit pul məbləği şəklində neçə olmalıdır deyə qanun birbaşa göstəriş vermir. Bunlar qeyd etdiyim kimi, yəni məhkəmə hər bir halda tərəflərin maddi vəziyyətini də, yəni aliment tutulan şəxsin də maddi vəziyyətini və ailə vəziyyətini də nəzərə alır. Ola bilər şəxs nikahdan sonra ikinci bir ailə qurub, təkrar ailə həyatı qurub, onu da nəzərə ala bilir. Övladlarının, həmin nikahdan övladlarının sayını da nəzərə ala bilir. Müxtəlif faktorlar var. Yəni bu həmin işdə fərdi yanaşma tələb edən bir məsələdir. Yəni tez-tez qarşılaşan bir məsələdir ki, mən aliment, məhkəmə aliment təyin edib, amma mən alimenti ala bilmirəm. Yəni aliment ödənmir, dəfələrlə müraciət edirəm, olmur. Bu halda şəxs nə etməlidir? Ümumiyyətlə aliment tutulması məsələsi məhkəmə qərarından təsdiq olunur, başlayır. Məhkəmə qərarı qüvvəyə mindikdən sonra icraya yönəldilir. Məhkəmə qərarlarının icrasından da icra məmurları məşğuldurlar. Yəni məcburi icra tələb olunursa təbii ki, icra məmurunun burada səlahiyyətləri var. Həmçinin könüllü icradan da söhbət gedə bilir. İlk öncə məhkəmə qərarından sonra aliment alan şəxs məhkəmə qərarının icrasının vəziyyəti barədə, ümumiyyətlə gedişatı barədə, həmçinin alimentin ödənməməsi, burada alimentdən söhbət gedir, alimentin ödənməməsi ilə bağlı şikayətlərini ilk öncə yönəldir icra məmurlarına. İcra məmurları da, təbii ki, qanun rejimində nəzərdə tutulub, icra məmurları haqqında qanunda da nəzərdə tutulur. Həmçinin mülki qanun rejiminin digər normalarında da var. Məhkəmə qərarının icrası mexanizmləri var. Həmin borc məbləği adlandıraq buna artıq aliment məbləğini. Çünki burada sadəcə aylıq məbləğdən söhbət getməyə də bilər. Öncəki aylardan yığılan məbləğdən də söhbət gedə bilər. Bəli, burada borc məbləğindən artıq söhbət gedir. Borc məbləğinin tutulması üçün icra məmurlarının müxtəlif təsir vasitələri var. Bura həmçinin onun gəlirlərinin bir ilk növbədə gəlirlərinin aşkar olunmasından söhbət gedir, əmək haqqına yönəltməsindən söhbət gedir, əmlaklarının siyahıya alınıb borc məbləğlərinin əmlaka yönəlməsindən burada söhbət gedə bilir. Və yekunda bunların heç biri də hər hansı bir nəticə vermədikdə artıq aliment borcunu ödəməyən şəxsin ilk öncə inzibati qaydada məsuliyyətə cəlb olunmasından, yəni hətta inzibati həbsdən də burada söhbət gedə bilər. Daha sonra isə bunlar defekt vermədikdə və şəxs bilərəkdən qərəzli şəkildə alimentin ödənməsindən dolayı ilə məhkəmə qərarının icrasından imtina eləyirsə, yayınırsa, boyun qaçırırsa, burada artıq cinayət məsuliyyətindən söhbət gedə bilir. Çünki cinayət məcəlləsində də məhkəmə qərarlarının icra olunmaması, qərəzli şəkildə icra olunmaması ilə bağlı məsuliyyət nəzərdə tutulmuşdur. Bir məsələyə toxunmaq istəyirəm. Qeyd elədiniz, dediniz ki, borca görə, yəni borcun əmlaka yönəldilməsi. Məsələn, bir nəfərin digərinə, məsələn, böyük bir məbləğdə aliment borcu yaranıbdır, amma verməkdən imtina edir və yaxud vermək deyil, mənim pul vermək imkanım yoxdur. Amma onun bir, belə deyək, hər hansı bir daşınmaz əmlakı mı deyə və ya daşınan əmlakı var, məsələn, avtomobili var. Bəli.
Bu halda, yəni icra həmin borcu yönəldə bilərmi o əmlaka, yəni o hüquq sistemindən hansı formadadır? Bu doğru qeyd elədiniz, əslində aliment borcunun ödənməsi digər əsaslarına yaranan borcun ödənməsindən də analoji olaraq məhkəmə qərarlarının icrası təmin olunur. Qeyd elədim ki, icra məmurlarının müxtəlif təsir mexanizmləri var. Onlardan biri təbii ki, borcun, borclu şəxsin əmlakına yönəldilməsi məsələsi. Siz qeyd elədiniz halda nəqliyyat vasitəsinə. Burada adətən standart olaraq və təbii ki, icra məmurları öz işlərini bu baxımdan yaxşı bilirlər. İlk başlanğıcda icra məmuru şəxsin əmlakına siyahı alınır, aşkar olunan əmlakların özgənəkləşdirilməsinə qadağa qoyması. Yəni, lor dildə desək, satılmasına qadağa qoyulması barədə qərar çıxardır və adəti qurumlara göndərir ki, həmin şəxs adında olan əmlakı satmasın, bağışlamasın və yaxud adından digər bir formada çıxarmasın. Daha sonraki mərhələlərdə burada artıq müddətlər də önəm rol oynayır. Müəyyən bir müddətlər ərzində borc ödənmədikdə həm icra məmurunun təşəbbüsü ilə onun verdiyi təqdimat əsasında təbii ki, məhkəmə qaydasında olur bu məsələ. Həmçinin tələbkarın, yəni burada bizim halda misal üçün aliment alan şəxsin tələbi ilə, müraciəti ilə yaranmış borc məbləği aliment verənin, yəni borclunun əmlakına yönəldirib, onun satışından əldə olunan gəlir hesabına həmin borcun ödənməsi məsələsi burada həll olunur. Son olaraq istəyərdim bir məsələyə də toxunum. Bu biraz yəni tez-tez rast gəldiyimiz məsələdir. Görürsünüz, boşanma ərəfəsində olan şəxslər bircə nikah dövründə olan mülkiyyəti ya satır, ya başqa bir şəxsin adına keçirdir. Artıq məsələn məhkəmə boşanma zamanı bölməyə əmlak tapır. Yəni, bu da bir hilədir, belə desək. Bəli. Bu zaman nə baş verir? Haqlısınız, belə hallar praktikada tez-tez rast gəlinə bilən bir şeydir. Bu, burada artıq şəxslərin qanundan kənar davranışına hardasa müşahidə edirik. Yəni, o əmlaklarını gizlətmək üçün bölgəyə gedən əmlakına və yaxud da ki, borcun nəticəsində yönələ bilən əmlakın gizlətilməsi məqsədi ilə həmin əmlakı hansısa bir formada öz mülkiyyətindən çıxarmağa, öz adından çıxarmağa çalışırlar. Bəzi hallarda müəyyən qədər nail olunur məsələlərə. Amma elə əmlaklar var ki, burada onun özgənəkləşdirilməsi üçün digər tərəfin də razılıq ərizəsi tələb oluna bilir və yaxud üzərində həbs olunub olunmaması məsələsi aşkara çıxarıla bilir. Yəni, belə olan halda adətən əgər mübahisə varsa, şübhə varsa ki, bu bircə nikah dövründə əldə olunmuş əmlak sırasına daxildir və bircə nikah dövründə artıq həmin əmlak şəxsin adından çıxarılır və digər tərəfin xəbəri olmur bundan. Bu məhkəmə mübahisəsi ilə, yəni məhkəmədə iddia qaldırılmaqla o özgənəkləşdirmənin, hansı ki, belə deyək, tələbkarın iddiasının xəbəri olmamışdı onun özgənəkləşdirməsi vaxtı, onun razılığı olmadan satılmasına və yaxud özgənəkləşdirməsinə istinad eləyərək həmin əqdin ləğvini və yaxud etibarsızlığını məhkəmədə iddiada qaldırmaq olur iddia ərizəsi ilə. Bu qaydada, yəni sübut olunur ki, əgər şəxs doğrudan da digər bir şəxsin xəbəri olmadan və bilərəkdən də yayınmaq üçün o əmlakın bölgüsündən və yaxud da belə deyək, yönəldilməsindən qəsdən bunu həyata keçirir və müəyyən qədər qanunu pozmaqla həyata keçirirsə, artıq həmin əqdin ləğv olması baş verə bilir burada. Təşəkkür edirəm Elçin müəllim. Ümid edirəm ki, tamaşaçılarımız bugünkü verilişimizdən faydalarını götürdülər. Dəyərli izləyicilərimiz, bugünkü verilişimiz burada sona çatdı. Könül istərdi ki, nə boşanmalar olsun, nə mülk davaları olsun. Çünki Yunis Əmrənin də dediyi kimi, mal da yalan, mülk də yalan. Gəl biraz da sən o yalan. Sağ ol, gələn görüşlərə qədər.